Almaniya Daxili İşlər Nazirliyi tərəfindən ölkədə miqrant alverində şübhəli bilinən şəxslərlə bağlı reyd keçirilib. Almaniyanın bir neçə vilayətində həyata keçirilən reyd zamanı evlərdən xüsusi viza çap edən avadanlıq, xarici vətəndaşlara aid pasportlar, pul və silah aşkar edilərək götürülüb. Reportun məlumatına görə basqınlar nəticəsində miqrant alveri ilə məşğul olan şəbəkənin bağlantıları müəyyən edilib. Polis onların ilkin ifadələri əsasında azərbaycanlılardan ibarət dəstənin izinə düşüb. Saxlanılan Azərbaycan vətəndaşlarının evlərinə baxış zamanı orada çoxlu sayda Azərbaycan Respublikasına aid milli pasport, müxtəlif siyasi partiyalara aid üzvlük vəsiqələri, arayışlar, möhür və ştamplar aşkar olunaraq götürülüb. Musavat.com saxlanılan 7 azərbaycanlının Elçin Əkbərov, İlham Həsən, Mehdi Xəlilbəyli, Abdin Cavadov, Əlövsət Əliyev, Rəşad Məmmədov və Elşan Abdullayev olduğunu yazıb. Faktla bağlı Almaniya Daxili İşlər Nazirliyində araşdırmalar aparılır. Almaniya Azərbaycanlıları Alyansı baş verənlərlə bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, son zamanlar müxtəlif yollarla Almaniyaya gələn və ya müxtəlif işbazlar tərəfindən aldadılaraq gətirilən bəzi azərbaycanlılar Almaniyada oturum hüququ əldə etmək və deportasiyadan yayınmaq üçün həmin dələduzlar tərəfindən yüksək dozalı dərman preparatları qəbul etməyə, özlərinə kəsici alətlərlə xəsarət yetirməyə və ya digər bu kimi qeyri-insani addımlar atmağa sövq edilirlər. Bundan başqa mühacir alverçiləri tərəfindən Almaniyaya qeyri-legal yollarla gətirilən azərbaycanlıların oturum almaq üçün qeyri-peşəkar siyasi fəaliyyətə də cəlb edildikləri müşahidə edilməkdədir. Sitat, bu şəxslər aldadaraq gətirdikləri həmvətənlərimizi özlərinin Almaniyada təsis etdikləri siyasi təşkilatlara üzv etməklə, onları heç bir hüquqi statusu olmayan üzvlük vəsiqələri, saxta sənədlər və dırnaqarası dəstək məktubları ilə təmin edir, vətəndaşlarımıza bu sənədlərlə Almaniyada oturum ala biləcəklərinə dair yalan informasiya verirlər. Eyni zamanda həmin şəxslər həmvətənlərimizi özlərinin Azərbaycan dövlətinə qarşı təşkil etdikləri etiraz aksiyalarında iştirak etməyə səsləyir, həmin aksiyalarda çəkilən fotoşəkillərin güya oturum alınması prosesinə töhfə verdiyini bildirirlər. Təəssüf ki, son illərdə bu xüsusilə də 2014-cü ildən sonra 2015-ci ildən başlayaraq əsasən Almaniyaya müxtəlif yaxın və orta şərq ölkələrindən Suriya, İraq, Əfqanistandan qaçqın axınının əsnasında bəzi işbazlar, belə demək olarsa Azərbaycandan, Azərbaycan mənşəli işbazlar saxta sənədlərlə təchiz edərək insanların Almaniya qeyri-legal miqrasiyasına rəvac vermiş olublar. Yəni ki, bu da onunla nəticələnib ki, 2016-2017-ci illərdə xüsusilə də böyük bir kütlə Azərbaycandan Almaniyaya gəlib və burada məskunlaşmağa çalışıb. Bu insanların sənədlərinin əksəriyyəti saxta sənədlərdir. Məsələn, Azərbaycanın fərqli dövlət orqanları tərəfindən verilmiş, güya verilmiş saxta sənədlərdir ki, orada insanların siyasi cəhətdən Azərbaycanı təqib olunması güya ki, deməli, öz əksini tapıb. Və bu saxta sənədlər təəssüf ki, burada da dövriyyə salınıb və qeyri-legal miqrasiyanı təşviq etməyə və qeyri-legal miqrasiyanın genişlənməsinə imkan yaradıb. Və 2018-ci ildən etibarən də Alman dövlət orqanları, polis orqanları bu qeyri-legal qaçqın axını ilə daha sərt mübarizə aparmağa başlayıblar və hazırda başlayan hadisələrə də bu kontekstdə baxmaq lazımdır. Mənə elə gəlir və düşünürəm ki, bunun ola bilsin ki, təəssüf ki, davamı da daha acınacaqlı ola bilər. Alyans azərbaycanlıları dələduzlardan uzaq olmağa, onların qanunsuz bizneslərinin qurbanlarına çevrilməməyə səsləyib.